Dəyərli müştərilər, bu gün sizlər üçün geniş bir dənə 3 otaqlı 63 minə düz asfalt yolunun üstündə 3 dənə ev var. Bax bu cərgədə asfaltın üstündə 3 dənə ev. 48 min, 50 neçə min? 59 min. 59 min, 48 min, 63 min. Yəni kvadratına görə qiymətlər dəyişir dəyərli müştərilər. Gedək hələ bax birinci evlə sizi tanış eləyim. Sonra istəsiniz əgər hansı 48 minin videosunu istəsiniz, onun üçün WhatsApp nömrənizə göndərərəm. Gəl. Buradakı evlərin ən böyüyüdür kvadratına görə. Təmir hamısı eynidir. Hamısı qəşəng təmiridir. Fasad boyasına kimi bax silikonlu fasaddır ha. İstəyirsən pajar şlanqı deyirəm, 1 qram olsun ondan qopartmaq olmaz, mümkün deyil. Baxın, həyəti ağla ilə döşənmiş qəşəng bir dənə ev. Bax orada da bisetka yeri qoyublar yəqin ki, ya bağ yeridir. Hə. Bəli, qəşəng. Əla, valla mənim çox xoşuma gəldi. Gəlməsiz özüm alaram bunu. Bax bunun mətbəxi ən böyük kvadratı olan evdir. Bax mətbəxi qapılar qoyulacaq, lak vurulacaq, plintuslar hamısı vurulacaq. Bax bu bir dənə. Dəyərli müştərilər, hər otağı qonaq otağı boydadır. Yəni seçilmir ki, bu hansı yataq otağıdır, hansı qonaq otağıdır. Bax gördünüz, hər şey hazır, hər şey qəşəng, əla bir dənə evdir. Buradan da bir dənə çölü göstərim. Baxın, baxın mənzərəyə baxın. Sıxlıq deyir də. Yaşamaq üçün əla. Yanında bax Oba market, idman kompleksi, hər şey var. Qiymət 63 min manat.